20-ci əsrin son 10 illiklərində Azərbaycanın ən son tarixinə siyasi palitranın ən təzadlı rəngləri ilə bir portret çəkildi. Əbülfəz Elçibəyin portreti çəkildi. Elçibəy siyasətə bəy havası gətirdi. Bu havanı çoxları cəmiyyət üçün əlverişli, bəziləri də qeyri-müəyyən hava şəraiti kimi qiymətləndirirdi. Bu havanı, yəni bəy havasını havasızlıq kimi qəbul edənlər də vardı. Ay, havam çatışındır. Havam çatışındır. Bəy ən səsli küylü və ən əhatəli mətbuat konferanslarından tutmuş ən əhatəsiz toy tamadasının mikrofonuna kimi hər yerdə əlinə bir balaca imkan düşən kimi bu torpaqda yaşayanların bəy olmasını arzulayırdı. Arzu edirəm ki, o güclü enerjilərini, millətə və vətənə sərf etsinlər, onun yolunda sərf etsinlər, bir. İkincisi, arzu edirəm ki, təkcə toylarda yox, ümumiyyətlə həmişə bəy olsunlar. Bu bayram yumurtalarından ikisini götürək, hansını istəyirsinizsə, bir yumurta döyüşdürək. Mən həmişə qaralarını oynamağı xoşlayıram. Buyurun. Şərti, amma siz deyin. Nədən döyüşdürək? Siz götürməlisiniz də. Yox, mən götürürəm. Bak, elə... Birinci siz götürün. İndi birinci... siz hansını götürsəniz, mən də birini götürəcəyim. Şərt nədir? Şərt? Nədən döyüşürük? Amma şərtdə istəyirsiniz kənardan olanlar kəssinlər. Yəni bəylərdən birisi yəni orada. Anar kəssin. Mən xahiş edirəm ki, bizim məsələyə heç kim müdaxilə eləməsin. Həmişə bizə məsəl vardı, bəy özü yaxşıdır, komandası pisdir. Ona görə heç kimi bura qoşmayaq. Özümüz öz aramızda məsləhətə gələk. Nə deyirsiniz şərt onlar? Udursa Arif Azir verər o. Nə buyurun olsun? Mən komandam... İndiyə kimi Azərbaycanda ən güclü, ən yaxşı komanda olubdur. Mən deyərdim ki, məndən komandam arasında bir, həmişə bir harmoniya olubdur. Nə onlar pis, mən yaxşı, nə mən yaxşı, pis, onlar yaxşı, elə deyil. Biz bütövdük. Deməli, bu da tarix sübut elədi. Mən buna inanam və qeyd eləmək istəyirəm ki, mən udursam, bəli. Bizim proqramda yaxın vaxtlarda mən sizdən ayrıca bir proqram eləyəcəm. Yəni, mən udursam. Bəli. Siz, yəni, udursanız onda... Uduzan demək öz tərəfini deyəcək, kim udursa. Mən biraz ağır sual oldu bu uduzmaqdan, biraz qorxuram ki, uduzmaq nə cür olar. Mən hiss edirəm ki, seçkiyə möhkəm hazırlaşırsınız deyəsən, uduzmaqdan qorxursunuz. Uduzmaq istəmirəm daha doğrusu, fikrimdə deyil. Yox. Mən udursam, bu cür deməkdə biraz... Bayram axşamıdır deyin, ürək üzərində keçir deyin. Gələn bayram axşamı oğlumu göndərəcəm sizin qapıya torbasın, papaq atsın, siz onun papağına şirniyyat qoyarsınız. Oldu, danışdıq. Bəlkə danışaq. O da mümkündür. Dada baxaq, görək ki, bir dəyişməz olar. Bir yoxlayın siz də. Mənim yumurta da baxdım, kəsmir. Sizin baxdınız, mənim də zəifimiş. Sus! Deyir, borçlu, borçlunun sağlığını istər. Yumurta döyüşündə uduzdum. Uzun müddət borçlu qalmaq istəmədim və 1998-ci ilin iyun ayında vədimi yerinə yetirdim. Gördüyünüz bu bağda bəylə bağlı səmimi bir teleproqram hazırladım. Əbülfəz bəy, iyun ayında siz anadan olmuşsunuz. İyun ayında siz prezident seçilmişsiniz və iyun ayında sizin hakimiyyətiniz devrilib.
İyun ayında özünüzü necə hiss edirsiniz? Yəni bu iyun ayına baxanda gülməyiniz gəlir, ağlamağınız gəlir. Ümumiyyətlə iyun ayının sizin həyatınızda rolu. Mən valla onların heç birini xatırlamıram. Heç bir məsəl ki, mən ona bir o qədər əhəmiyyət vermirəm. Sadəcə olaraq prezident seçilməyim bir uğurdu. Uğurdu, amma prezidentlikdən də həmin ayda yıxılmışam deyin, elə bil ki, bərabərlik olub. Yəni, bərabər olubdur. Elə bir şey görmürəm. Yəni, elə bir yenilik görməmişim. Sadəcə olaraq, iyun ayı mənim üçün hansı bir yaddaşda qalmaq elə bir şey yoxdur. Sadə, əlbəttə, prezident seçilmək daha çox önəmli tarix. Siz 1993-cü ilin iyununda gözlənilmədən müəmmalı kələkik gedişi elədiniz və dediniz ki, hər şeyin zamana ehtiyacı var, vaxt gələr mən bunun əsas səbəbini söyləyərəm. Həmən əsas səbəbi söyləməyin vaxtı siz bilən gəlib gəlməyir. Yox, mən sizə deyim, məsəl üçün deyək ki, bir neçə məsələləri vaxt həll etdi. O zaman, məsəl üçün, desəydim ki, bu məsələni Sürət Hüseynov eləyib, filan-filan eləyib. Qazetdə də çıxmayacaqdı, televizyonda da getməyacaqdı, heç bir yerdə getməyacaqdı, elə qalacaqdı sandıqda. Amma zaman gəldi, Sürət Hüseynovun özü, məsələ Səlilovunda hər şey asıldı, töküldü ki, Sürət Hüseynov kimdir və nəçidir? Bir, Rəhim Qaziyev hadisəsi elə, Ərkan Hümbətov hadisəsi elə. Sonra özləri, mən onu o zaman deyəcəkdim ki, bu adamlar Mərkəzi Kəşfiyyat İdarəsinin əli ilə, Moskvanın əli ilə işləyirdi və Ayaz Mütəllibov da oradaydı. Və demək ki, bir sıra Azərbaycanlı olan adamlar Mərkəzi Kəşfiyyat İdarəsinin, Moskvanın Mərkəzi Kəşfiyyat İdarəsinin, GRU deyirlər, Baş Kəşfiyyat İdarəsinin, əli ilə oynayırdılar. Onları deyəcəkdim, çox şeylə qaçacaqdı bir-birinə. Hamısının zaman özü üzə çıxartdı, bəzilərində mən dedim. Bu budur, bu budur, bu budur. Məsəl üçün deyək ki, o zamana kimin desəydik ki, Sürət Hüseynov və Rəhim Qaziyev biridirlər, o heç bir yerdə getməzdi. Bax, indi də yenə deyəcəm, getməyəcək. Niyə deyim? Əgər deyəcəm, gedəcəksə deyim. Məsəl deyək, prinsip onun üstündədir. Və bunlar bir yerdə oynurlar, prinsip. Yox, məsəl üçün deyək ki, İran nə cür işləyib burada? Bunlar açılmalıdır mı? Ermənistan nə cür işləyib burada? Bunlar açılmalıdır mı? Kimlərlə işləyib? Moskva kimlərin işləyib və nə cür işləyib? Açılmalıdır mı? Amerikanın münasibəti nə cür olub və nə edib? Açılmalı deyəndə siz hakimiyyətdə olanda açıydınız da, Əbülfəz bəy. Yox, bunlar açılmaz axı. Bunlar bizim böyük, bəzən elə olur ki, çox böyük kəşfiyyat xarakterli işlər olur. Bunu örgənirsən, bunu deməzsən. Bunu dedinsə, hər şey qaçdı bir-birinə. Sən ondan sonra deyək ki, çox şeylərdən heç məlumatın ola bilməz. Yox, indi istənilən vaxtda, istənilən ölkənin, xarici kəşfiyyatın burada mənafiyi olub, həmişə işləyib, yəqin həmişə də işləyəcək. Buna görə hakimiyyətdən getməyin... Hakimiyyətdən getməyim buna görə deyildi. Yox, hakimiyyətdən getməyimin mənim mənası Azərbaycanda vətəndaş müharibəsinin baş verməməsidir. Siz yenidən prezident seçilmək istəyirsiniz və yeni surətlərin yaranacağından qorxmursunuz ki? Bilirsiniz, yeni surətlər həmişə olub olacaq. Demokratik cəmiyyət oldu mu, yeni sürətlər ola bilmir. Stalinlər indi də var, bütün dünyada var. Amma Fransada Stalinlər ola bilməz. Fransada Stalindən də qədər adam var. Baş kəsməyə də hazırdır və əlində imkanı da var. Onun hakimiyyətə gələ bilməz, çünki demokratiyyədə qoymaz. Biz ayrı-ayrı fərdlərdən qorxmamalıyıq. Biz cəmiyyətdən qorxmalıyıq ki, cəmiyyət demokratik olsun. Cəmiyyət demokratik olandan sonra quldur olmasın 100 dənəsi olsun. Hər kəs öz yerində oturulacaq. Quldur olacaq, həbs eləyəcəklər, məhv edəcəklər, qutarı getdi. Gəlib hakimiyyətə çıxmaz. Anormal cəmiyyətlərdə quldurlar gəlib hakimiyyətə çıxırlar. Necə ki, Stalin özü at oğrusuydu, banc oğrusuydu, gəldi çıxdı hakimiyyətə. Beriya, məsəl üçün deyək ki, baş kəsənin birisidir, gəldi çıxdı. Çünki cəmiyyətin özü anormalıdır. Cəmiyyət özü anormalı. Olmasa o adamlar oraya gələ bilməzlər. Niyə məsəl üçün Hitler gəldi hakimiyyətə? Çünki Almaniyada da hakimiyyət anormal cəmiyyətidir. Niyə məsəl üçün deyək ki, Mussolini gəldi İtaliyada? Çünki o zaman İtaliyada o gündə idi. Amma indi Mussolinilər gələ bilməzdir. Nə oldu? Mussolinilər yoxdur mu? Var. Cəmiyyət elə demokratikdir ki, o quduzları buraxmaz ora. Cəmiyyəti biz ona görə də biz cəmiyyəti sağlamlaşdırmalıyıq. Quruluşumuzu sağlamlaşdırmalıyıq. Dövlət quruluşumuzu sağlamlaşdırmalıyıq ki, hər quduzlar
gəlib at oynadıb ölkədə çevrilişlər edə bilməz. Mən eşitdimə görə bir vaxtlar siz Heydər Əliyevin portretini açmışsınız evdən deyəsən. O, doğrudan belə şey olur. Düzünü deyəm, amma düzünü verin. Söhbəti əgər yanılıb verəcəksinizsə, o da eyb yoxdur, o da günah sizin boynunuza, özünüz bilərsiniz. Heydər Əliyev Moskvaya gedib o mərkəzi siyasi büro üzvü seçiləndə və Romanovla tutuşanda. Romanovla tutuşanda. Bu iki adam döyüşür orada. Burada mən əlbəttə Heydər Əliyevin tərəfinə keçdim. Ki, mən bunu müdafiə edirəm. Mən hər yerdə başladım Heydər Əliyevi müdafiə eləməyə. Və mən hamı deyirdi ki, Romanov Heydər Əliyevi yeyəcək. Mən də deyirdim ki, yox, Heydər Əliyevi yeyəcək. Mərk seçmişdi, o adamlar da qalır. Mən dedim ki, Heydər Əliyev axırda Romanovu aşıracaq, aman Heydər Əliyevin o olacaq sonuncu nəfəsi. Doğrudan da elə oldu. Romanovu çıxartdılar, ondan 2-3 ay sonra Heydər Əliyev dedi. Oradan onlar artıq dözə bilməzdi. Yəni o zaman bunlar döyüşürdülər. Mən dedim, gördünüz mü? Bu da Romanov getdi. O vaxtı Heydər Əliyevin bir mənim deyək bir tanışım vardı, həkim idi. Getmişdim onun yanına müalicəyə, bir adam aparmışdım müalicəyə, onun şəkili oradaydı. O şəkili gətirdim, qoydum evdə, bizim evdə, mənim otağıma. Sonra bir iki dənə, mənim bir tanışım vardı, yaxın adam, o şəkil çıxardanıdır. Dedim o şəkildən 3-4-ünü çıxart, payla. Mən artıq müdafiə edirəm Heydər Əliyevi, açıq məsələdir. O şəkilləri paylatdırır, parasız, pulsuz. O şəkillər çıxarılır Heydər Əliyevin, özdə ki, formada. Bir general formasında, bir də mülki formada. Təqribən bir yüz neçə şəkil belə müxtəlif adamlara yayıldı. Mənim evimdə biri qalırdı. Başıq məsələdir, Vəzirovun vaxtında mən həbs olunanda evimdə axtarış apardılar. Orada da görmüşdülər. Vəzirov mənə soruşdu ki, onun şəkilini niyə vurmuşsan ora? Dedim belə, bax bu rəğbətə görə vurmuşam. Dedi, axı sənin o tutdurub. Və sən nə tərir, sən onun vaxtına həbs olunmuşsan, özdə o tutdurub. Sən onu niyə vurmuşsan ora? Dedim, bilirəm, düzdür, onun vaxtına tutulmuşam. Və həmişə dedi, axı, sən onu istəmişsin, deyəm, yox, istəməmişəm. Və nəcə öyrək, deyəm, bax, sonradan bu şərtə görür, Romanovla mübarizə və Ermənistanda bunun şəkillərini, o siyasi büronun üzvülən şəkillərini vuranda bunun şəkilini vurmurdular. Buna görə mən bunu müdafiə etmişəm. Dedi, indi oradadır mı? Dedim, hə, oradadır. Dedi, sən çox qəribə adamsan, Vəzirov dedi, sən çox qəribə adamsan. Dedim, mən bir şey beynimə batdı, özüm edirəm və heç kimə də tabi olmuram. Dəbə söz demədi. Əbülfəz bəylə sərhədi bəlli olmayacaq qədər səmimi və tikanlı söhbət eləmək olardı. Bəyin təbiətcə demokratik insan olması buna imkan verirdi. O, Mir Şahinin təmiz söhbətində də bunu vurgulamışdı. Fağır bir prezident tapmışdınız, fağır bir aparat tapmışdınız. Sağdan da döşürdü, soldan da döşürdü. Kim eləyirdiniz? Mən də elə tanıdım ki, azad bir demokratik cəmiyyət yaranır. Elə mən özüm də onunla bağlı bütün proqramlarımda ağlımın və televiziyanın verdiyi imkanlardan gemboluna istifadə eləyirdim. Gəlin, biraz da açıq danışaq. Siz prezident seçiləndə bu vəzifəyə hazır idiniz ya yox? Ver gəlsin. Asta, asta, abala, asta, asta. Yo, mən onu açıq demişəm. Mən onu açıq demişəm ki, bilirsiniz, mən buna hazır deyildim. Mən bunu açıq demişəm. Və bizim komanda da hazır deyildi. Hazırlaşmamışdır. Yəni, biz bunu istəmirdik axı biz prezident. Ona görə dəfələrlə deyirdik ki, gəlin, prezident seçkisinə getməyək. Getməyək prezident seçkisinə. Biz bir milli ehtimat hökuməti yaradaq. O milli ehtimat hökuməti bizim müəyyən Azərbaycan xalqının müəyyən problemlərini həll etsin, müəyyən islahatlar aparsın, qanunlar versin və ölkədə tam etibarlı bir sabitlik yaransın. O sabitlik yaranandan sonra prezidenti seçərik. Eşidəndə ki, Əbülfəz Elçibəyin Mərdəkanda bağ evi var, yubanmadan yollandım həmin bağa. Ünvanı dəqiq bilmədiyimdən yol boyu soraqlaşmalı oldum. Görüşüm, bu arada haradasa Əbülfəz Elçibəyin bağı olmalıdır. Haradadır o? Bilmirsən haradadır? Vallahi tanımıyorum. Sözə
Əlifəz Elçibəyi tanıysan da keçmiş. Adını eşitmişim. Bəyin bağ evini tanıyan olmadı. Amma bağı, bağdakı bir otaqlı bu tikilini görəndən sonra buranı tanımayanları zərrə qədər də olsa qınamadım. Çünki burada yadda qalmalı, tanınmalı bir şey yox idi axı. Burada bağ havası duyulsa da əsla bəy havası hiss olunmurdu. Uzmaqdan biraz qorxuram. Bəyin də gene deyəcəm getməyəcəm. Niyə deyim? Bey, hem de bir disident kimi Azərbaycanın üzünü ağartdım. Uşaq olanda evvel deyildim mənim atamda. Bir bayısı deyildi ki, məsələn, ərəbli yoruncular, hamının atası da satmadı mənim. Yəni, Əbülfəz bəy doğrudan mükəmmel bir insandı. Əbülfəz bəy böyüklüyü o idi ki, Azərbaycan doğrudan da tam müstəqil olsun. Mən öləndən sonra əgər mənim həyatda adımın qalması 5-3 gəncə təsir eləyəcək ki, o gəncə təsir etmək üçün xeyrsə olsun, olmasa o da qoymasın. Mən istəmirəm bunu. Görəsən, bəyin böyük azadlıq ideyaları, müstəqillik ideyaları bu bir otaqlı bağ evinə necə sığışırmış? Mən bəy havası oynayan Ad Süleyman bəy havasını oynamaq üçün. Əgər mən şəhəsindəyəm. Bu bağda onun ən çox xoşladığı göşə bu aralıq olub. Bu məkan olub. O vaxt bu ağaçlar belə böyük deyildi. İndi böyüyüblər. Burada bu aralıqda, bu kölgədə oturmağı, dostlarınla söhbət eləməyi, çay içməyi çox xoşlayardı. Ağa bəy, bu elə bil it damına oxşayır. Bu nədir belə? Bu quyudur, su quyusudur. Bu ərazidə hər yerdən şirin su çıxmır, amma burdan şirin su çıxır. Ətraf bağların içərisində bizə budur ki, şirin su çıxır. Bu yaxın məhəllədə yeganə yerdir ki, şirin su çıxır. Bəy özü qazıb eləməyib bu quyunu? Yox, özü qazmayıb, amma bəyin bəxtinə şirin su çıxır. Prezident olanda bir dəfə bu... Bir qrupa insanlara çağırdı, bizdən soruşdu ki, bu avtobus biraz az gedirdi, az idi güya şəhərdə. Şəhərdə avtobus nətərdi, bu uşaqlardan da dedilər ki, bəy təbliğat azdır, nə bilim nə, deyir nə deyirsiniz, yəni avtobus yoxdur, biz təbliğat eləməliyik ki, yəni avtobus yoxdur. Bu nətər eləyə, biz avtobus alıb verməliyik bu xalqa, yoxsa bunu təbliğatla, bunu ötbastırıq eləmək. Avtobusun olmamağını yeri gələndə təbliğatla da doldurmaq olardı. Ən azı piyada gəzməyin sağlamlığa misilsiz xidmət göstərməsi kimi. Amma bəy düzünə qul adamı idi. Bəy olmasına baxmayaraq düzə qul adamı idi. Yəni adi adamı idi və adi adam kimi onu sevindirən və kədərləndirən, yeri gələndə əsəbləşdirən şeylər də vardı. Hər halda 8 il bəy dünyasını dəyişənə kimi onun köməkçisi olmuş adam bunu daha yaxşı bilər. Yalançı, qorxaq, simasız adamları bu təbii ki görəndə, o hərəkətləri görəndə çox qəzəbli olurdu, əsəbləşirdi, acıyırdı. Xüsusilə də o kimsə fərq etməz, ya onun özü haqqında, ya bir digər haqqında böhtan deyəndə, şər, yalan danışanda o sevməz. O zaman o tam öz münasibətini ortaya qoyardı, sərt şəkildə. Richard Mas, Amerika səfiri, Əbülfəz bəy prezident olanda xahiş eləmişdi ki, onu bizim ayrıca, yəni ofisiyalını yox, belə ondan görüşsün bizim evdə. Axşam gəldilər, görüşdülər bizim evdə. Tərcüməçi yox idi, rus dilində danışırdı Richard Mas. Mən tərcüməçim kimin onun yanında idim. O ərəfə idi ki, Əbülfəz bəy ordunu Azərbaycandan çıxartmaq ərəfəsi idi. Əbülfəz bəy o prikazı vermişdi, o əmri vermişdi. Richard Mas qayıtdı ki, Əbülfəz, siz bilirsiniz ki, sən ordunu çıxartsan, sən prezidentliyi itirərsən. Əbülfəz dedi ki, bilirəm, mən olmasam, bəs kim? Yəni, bu sözlər doğrudan da çox mənim yadımda qaldı. Elə həylə də oldu o, Rus ordusu çıxandan sonra Əbülfəz bəy də
Ruslarla İranlılar bir yerde çıkarttılar. Yani sonra gayet dedi ki siz Güney, sen prezidentsin, sen o birisi ülkenin işine karışabilmezsen, sen prezident kimi Güney Azerbaycan'dan danışırsan, Azerbaycanlılardan danışırsan. Yine Enfez Bey dedi, dedi yesin niya tokto. Bak bu sözler yani onun o büyüklüğünden, o bile bile ki bu prezidentlikten gidebilir. Hem ordunu çıkardığında, hem demeli Güney Azerbaycan meselesini kaldıranda, onda prezident dedi ki, sefir dedi ki, ya vam желаю успеха. Yani uğurlar arzuluyorum. Yani ama bilirdi ki bu iki meseleni Enfez Bey prezidentlik vaxtında koyanda demeli bu adam gitmelidir. Çünkü ne Rusya ne İran bunu kabul edemeyecekti. Onun buradan gitmeyenin de prezidentten gitmeyenin de bir şeyi vardı ki onu ben soruştum sen ne için gittin? Onun kısaca bir cidden eczahı vardı onun ki ben o insanların kırılmağını istemirdim. O cavan uşaqlar ki məni qoruyacaqdı. Ölkəmizdə bir 2000-3000 yetim də artacaqdı. Yəni bu çox dərəcə işli və insani bir münasibətdir. Hansı ölkədə dəyişilmədi? Mən biraz səsində qalır. Elçi bəydən sonra Gürcüstanda da Qampasaxur getdi. Dəbirçiyən getdi. Ermənistandakilər də getdi. Pribaltikadakilər də getdilər hamısı. Polşada da komünistlərdən sonra gələnlər. Hamısı getdilər. Elçi bəy Allah deyildi ki o hər şeyi qoruyub saxlaya bilsin. Amma Elçi bəy məşhur Məmməd Rəsulzadənin dediyi bir məşhur şeydir ki o azadlığı İkinci dəfə gətirib dadızdıra bildi. Bəzən yanlış təsəvvürlər var ki, Elçi bəyin çox həddən artıq humanizmi filan, deyək ki, o idarəçiliklə müəyyən problem yaratdı filan, amma o insanlığıyla dövlət idarəçiliyində bir bunlar bir-birini həm tamamlayırdı, amma o sırf dövlətin mənafələri gələn yerdə o humanizm idi, o deyək ki, insanlıq məsələləri kənara dururdu. Yəni bunu dəfələrlə şahidi olmuşuq. Xüsusilə də ən çətin dövrlərdə o deyək ki sərt qərarlar verməyə belə hazır olan bir insan olub. Çələki səfərinə görə özünüzü qınıyırsınız da yeri gəlir. Mən qınamıram heç bir zaman. O məcburi addımdır. Mən o məcburi addımı atmalıydım. Heç bir adam siz təsəvvür edin. Bakıda təqribən 1 il, 2 il yaşamış adam heç bir razı ola bilməz. Gedib Dağ kəndində 4 il yarım nədir, girov kimin otursun və yaxud deyək ki, məhbus kimin otursun. Heç kim razı ola bilməz. Çox ağırdır, çox ağırdır. Dözülməz bir. Hər halda zorun, yəni başqası göndərməmiş də, özünüz könüllü getmişdim. Mən könüllü deyildim. Siz insanlar könüllü iş görürlər, amma məcburi addımdılar o. O məcburi addımdır. O könüllü deyil. Bəzən bilirsiniz, ata öz övladını vurur. O məcbur olur vurur, o könüllü vurmur axı. Siz məsələni bu, könüllü deyil, məcburi addımdır. Haradan mən könüllü ola bilər ki, mən gedim oturum orada. Arada sizdə belə bir an, belə bir vaxt olmur ki, Bakını tərk elədiyinizə görə özünüzü qınıyasınız? Müəyyən məsələlər var. Onlara baxanda qınamıram və düşünürəm ki, çox düz eləmişəm. Bir çox məsələlər var ki, ona görə çox qınıyıram. Çox qınıyıram, bəli. Özümü qınıyıram ki, gələk bu işləri etməyəydim. Amma tam dəqiqləşdirməmişəm ki, deyək ki, hansı daha haqqdır? Ona görə fikirləşirəm ki, bəlkə bu haqqı tarix verəcək. Gələcəkdə tarix bizim səhv olduğumu, mənim səhv olduğumu və yaxud düz olduğumu yəqin ki, tarix müəyyənləşdirəcək. Onda daha aydın görsənəcək. Hər şeyin zamana ehtiyacı var. Zaman yaxşı təbib kimi hər dərdə bir əlaç tapır ya da onu tamam unutdurur. Bəli, zaman yaxşı həkimdir. Mən deyərdim ki, zaman yaxşı həkim, amma pis kosmetoloqdur. İstənilən adamın sifətinə 20-30 ildən sonra baxsanız, bunun şahidi olarsınız.
Hər birimizin sifəti zamanın bir parçası, bir aynasıdır. Yəni zamanın hər şeyi, tarixi hadisələri və şəxsiyyətləri ədalətlə yerbəyer etməsi, açığını deyim ki, mənim üçün mübahisəli məsələdir. Yadıma gəlir ki, o vaxt Əbülfəz Elçibəy bütöv Azərbaycan Birliyi yaratmışdı və bütöv Azərbaycan Birliyində çoxlu ziyalılar var idi. Azərbaycanın bütövlüyünü, vətəni, milləti sevən milli qüvvələr toplanmışdı orada, hamısı da ziyalılar idi. Və günün bir günü Əbülfəz bəy gəldi və onun köməkçilərindən biri mənə dedi ki, Əbülfəz bəy səni çağırır. Mən getdim, Əbülfəz bəy gördüm, mənə bir kitab verdi. Bütöv Azərbaycan yolunda onun kitabı Türkiyədə çap olunmuşdu. Və o kitabı cəmi yolda müsadirə eləmişdilər, o kitabı icazə verməmişdilər. Amma ondan cəmi 3 nüsxə, Əbülfəz bəyin özün dediyinə görə 3 nüsxə gəlmişdi. Onun birini Əbülfəz Elçibəy mənə verdi. O kitab indi də mənim evimdə durur. Arzu edirəm azad və birləşmiş demokratik Azərbaycanın, bütün bir Azərbaycanın vətəndaşları olsunlar və xoşbaxt yaşasınlar. Atası dünyasını dəyişəndə oğlu Ərturqut balaca idi. Görəsən o böyüdükcə, atası da onun gözlərində və düşüncələrində böyüyürmü? Əvvəl uşaq olanda elə deyilir, mənim atamdır. Bayrısı deyirdi ki, məsələn, hələmdə yanıcılar hamının atasıdır, çatmırdı mənə, fikirləşmirdim. Artıq böyüdüyüsə bilirəm artıq nələr istəyirlər. Nədən deyirlər, o da sən atan olduğu üçün bizim də atanızdır. Tam əvvəl videolarını bütün Azərbaycan bildiyin yaratmanı bildim. Sonra başladım kitablarını oxumağa. Yavaş-yavaş kitabları oxuduqca artıq fikirləşdim ki, atam necə biri oldu. Nə xasiyyətli olubdur, necə insan olubdur, nə hansı ideyalarla yaşayıbdır. İndi belə fikirləşəndə, bəlkə də o ideyalar yaşayan yoxdur. Tanımayanlar biləndə ki, Ərturqut Elçibəyin oğludur. Ona münasibət necə olur? Ona münasibət adi bir insana olan münasibətdən Elçibəyin oğluna olan münasibətə qədər dəyişirmi? Elə insanlar var ki, inanmırlar bəncə. Elçibəyin oğlu belə yaşda balaca olmaz, böyüyürlər. Elə insanlar da var ki, İnanlar, hörmət qoyurlar, hörmət saxlamalar. Nələsi, heç hörmət qoyurlar. Atası Ərturqutun hərbiçi olmasını, bir zabit kimi doğma torpağın keşiyində durmasını istəyirdi. Vətənə zabit kimi yox. Adi əskər kimi qulluq eləyən Elçibəyin oğlu, görəsən hərbi xidmətdə özünü necə hiss elədi? Atam istəyirdi, əvvəl zabit olur. İndi zabit olmadı, məskər oldu. Fərqlənədi, axı vətənə qulluq eləyir. Çıxıb deyir ki, mən prezidentliyə getmək istəmirəm, ona görə ki, Heydər Əliyev var. Sənə kimdir prezident seçəniz? Bak, indi də gənə deyəcəm, getməyəcək. Niyə deyim? Elçibəy adı özü prezidentlikdən yuxarı bir rütbədir. Sağlığında olduğu qədər çox deyil dostları indi. Tam səmimi və sədaqətli olanları əlaqəni davam etdirirlər. Bir neçə sutka özünə gələ bilmirdi, hansısa bir adam bir ağır problemi, bir dərdini eşidəndə. Bəy də belə düşünürdü ki, qapılar elə hündür olmalıdır ki, insanlar oradan əyilib keçməsinlər. Kim prezident seçiləcəksə, haqqı ilə, halalı ilə seçiləcəksə, ona halal olsun. Görəsən, bəyin böyük azadlıq ideyaları, müstəqillik ideyaları bu bir otaqlı bağ evinə necə sığışırmış? Mən bəy havası oynayan Adı Süleyman bəy havasını oynamaq üçün. Biz bura papaq atmağa gəlmişik. Bu ildə qeyd elədiyimiz kimi pələng ilidir. Bundan başqa bu il seçki ilidir, prezident seçkisi ilidir. Demək, yəni bu yaxınlarda aydın oldu ki, bu prezident papağını qoymaq iddiasında olanların bir neçəsindən biri də sizsiniz. Prezidentin papağı yoxdur ki. Prezidentin papağı olmur. Olmur papağı. Niyə qadətən ya şlyapa qoyanda qoyurlar, ya da ki, görsən, elə başa sıx gəzirlər. Bizim bəzi o özünü prezident kimi aparan adamlar ürəklərində fikirləşdirlər ki, yaxşı olardı bir tac olaydı, biz də o keçmişdəki şahlar kimi bir özümüz görsənədir. Çünki hərəkətləri şahların, despot hərəkətləri, şahların hərəkətini oxşuyur. Sadəcə olaraq, prezident daha çox Avropadan meydana gəlmiş bir idarə üsuludur, prezidentlik idarə üsulu. O prezidentlər çox sadə olurlar, bəzən çox idman paltarı geyirlər, xalqın içərisində olurlar və xalqın dərdi ilə yaşayırlar. Mən arzu edərdim ki, gələcəkdə Azərbaycanda prezidentlər elə olsun.
kim prezident seçiləcəksə, haqqı ilə, halalı ilə seçiləcəksə, ona halal olsun. Biz onu ürəkdən alqışlayacağıq. Sadəcə olaraq bircə şey istəyirəm ki, prezidentlik xalqın halallığı ilə olsun və o xalqın halallığı ilə də qorunub saxlansın. Mən çox adamla söhbət eləmişəm, deyirlər prezident kimi yox, o Azərlıq Hərəkatının lideri kimi həmişə yəni, qalmalıdır. Bilirsiniz, görünür bu azadlığın, mən deməzdim mən lideriyəm. Bu azadlığın çox rəhbərləri olub, bu azadlığın lideri elə xalqdır. Onun kimisə o lider olmaq arzusu zadı ola bilər, amma ona hərisliyi yoxdur. Onun prezidentliyə bir hərislik var, müxtəlif şəxsiyyətlərin hərisliyi var. Bu hərisliklərinə görə deyirlər ki, Əbülfəzdən prezident olmaz. Yəni, kənara durun, mən keçim. Bunu da deyən adamların, məsəl üçün, mən çoxsunu tanıyıram. Bu adamlar ki, özlərinin prezidentliyə böyük hərisliyi var. O hərisliyə görə bu təbliğatı aparırlar ki, Əbülfəz yaxşı adamdır, amma prezident olmaz. O, həmin o simptomdur, həmin üsuldur. Amma o adamlardan soruşsan ki, bəs kimdən prezident olar? Onu da deyə bilmirlər. Mən deyirəm ki, baxışı, mən özümü qoydum kənara və kimlə prezident olar? Xayiş edirəm o prezidentlərinizi, namizətlərinizi göstərin. Göstərsinlər. Və mən onda sübut edeyim görüm ki, mənim hansı keyfiyyətlərim o adamların keyfiyyətlərindən aşağıdır və yaxud uyğun gəlmir ki, ondan olur, məndən olmur. Mən açayım istəmirəm. Birisi çıxıb deyir ki, mən prezidentliyə getmək istəmirəm, ona görə ki, Heydər Əliyev var. Sənə kimdir prezident seçən? Sən heç cəmi 150 dənə adamın var. Sən 150 adamını seçsin ki, bu ölkədə prezident olasan. Sən onu səs də yığa biləsən. Axşama kimi şərşədəmətə danışırsan. Deyir ki, mən Heydər Əliyevə görə getmirəm seçkiyə. İstəyirəm Heydər Əliyev. Nə var, nə var? Heydər Əliyev buna bir vəzifə versin. Vəzifə istəyir o. O da vəzifə deyir, Heydər Əliyev də özünə görə deyil. Heydər Əliyev də ona vəzifə vermir ki, canı dildən ona xidmət eləsin. O da elə orada qalıb gözləyir o vəzifəni. Elçi bəy ən çox bu nar və küknar ağaclarının əhatəsində istirahət eləyirdi. Bağda ən çox sevdiyi yer də elə bura imiş. O vaxtlar bu ağaclar çox kiçik olub, aradan xeyli keçib. Və bu ağaclar xeyli böyüyüb. Görəsən, yaşanmış bu zaman kəsiyində biz lazım olduğu qədər, layiq olduğumuz qədər inkişaf eləyə, böyüyə bilmişəkmi? Heç yadımdan çıxmır. Oğlumun toyunda, bir dəfə Əbülfəz bəy oğlumun toyunda təsəvvür eləyin ki, hamını diqqətə gətirdi, hamıya təşəkkür elədi və orada qulluq eləyən xidmətçilərə dedi ki, diqqət göstərən cavanlarımıza təşəkkür eləyirəm. Və sonradan izah elədi ki, Türk kişisi heç vaxt xidmət göstərməz. Türk kişisi diqqət göstərər və o cavan oğlanlara məhz xidmətçi kimi müraciət eləmədi. Diqqət göstərənlər kimi müraciət elədi. Yəni, bəydə bu keyfiyyət, bu xüsusiyyət var idi. Mən xidmət eləyən deməzdim, diqqət yetirən o ortada gənc bəylərimizə təşəkkürümüzü bildirir ki, çox yüksək səviyyədə hamımıza diqqət yetirirlər və mərkişimizi yüksək səviyyədə aparırlar. Çox sağ olsunlar, çox zəhmət çəkirlər. Biz arzu edərdik ki, həmişə də millətimiz üçün belə yüksək səviyyəli yaşayış şərtləri təmin olunsun və bizim də xalqımız daha çox fəhlə, kəndçi, əzilən, təbəqə xalqından qurtarsın. Yüksək şərəfətli, imkanlı xalqa çevrilsin. Açığı deyirəm, analara da deyirəm, bacılara da deyirəm, özümə də deyirəm, özümüzə də deyirəm, mən döyüşün tərəfindəyim. Millət döyüşü və sorpağını almırsa, o millət hər şeyi almaya çıxarır, olmalıdır. Millət hazırlaşmalıdır, könlü dəstələr çıxarır, döyüşün girməlidir və sorpağını almalıdır. 3-4 dənə gəlir, güdənin əlində qalmışıq, dəyəcək asır. Biz bunu qəti qabul etməməliyik. Biz sadəcə olaraq o zaman deyəcəyik, siz niyə edə bilmədiniz? Çox düzdür, haqlı sözünüzdür. Biz sadəcə olaraq bizə imkan vermədilər ki, ordumuzu hazırlayaq. Bir tənəffüs ala bilmədik. Cəmi bizə 3 ay tənəffüs lazımdır ki, müharibə olmasın. Siz bilin, and olsun Allaha yeri, göyü yaradana belə idi. Biz ordunu hazırlaşdırırdıq. 2-ci ay demək, 1 ay qalır, ordu tam o əsgər hazır olsun. Ağdamda müharibə başlayır. Biz 2 aylıq əsgəri, 2 ay təlim keçməsəri məcbur olurduq ki, göndərək səngərə. Və səngərə göndərək. Əbülfəz bəyin böyüklüyü o idi ki, Azərbaycan
doğrudan da tam müstəqil olsun. Biz de onun şahidi olduk. Çünkü heç bir dövlət bizim kimi tez Rus ordusunu çıxarda bilməmişdi. Yani o millətini sevə-sevə öz küsüsündən getməyə hazır idi ki, Azərbaycan müstəqil olsun. Mənim yadıma gəlir ki, o hələ instituta dərs deyəndə ümumi vaqonda Naxçıvan Ordubaddan Bakıya gəlirdi və həmişə mənə deyib, onu mənə danışırdı rəhmətlik. Deyir ki, mən ümumi vaqonda gəlmişəm, mən universitetə məsələmi qoyurlar ki, sən institutun müəllimisən, sən ümumi vaqonda niyə gəlirsən? Deyir, mən o cəmaatın içində, laba corabından qoxusu gələn insanların içində getmək mənim üçün daha gözəldir. Şəxsən mənə deyilə daha gözəl görür. Çox insanlar belə şeyləri zədə eləmir. Bu, böyük insanlıqdır. Bu, böyük insanlıqdır. Bu, insanlıqdan yuxarı dayanan bir insanlıqdır. Bu, prezidentlikdən yuxarıda dayanan bir insanlıqdır. Elçi bəy cəmiyyətdə mehribançılığın, insanlar arasında xoş münasibətlərin olmasını istəyirdi. Bəs görəsən qızının həyat yoldaşı ilə qaynata kürəkən münasibətlərini necə qurmuşdu? Toyda iştirak eləməmişdi, bilirsiniz. Əbifəz Elçi bəy köhnə kişilərdən idi. Millətin adət-ənənələrinə son dərəcə bağlı kişi idi və bizim adətimizdə qızın atası və böyük qardaşı heç vaxt toyda iştirak eləməzdi. Əbifəz Elçi bəy də o ənənəyə sadiq qaldı, toyda iştirak eləmədi, amma toydan sonra bizi təbrik elədi. Çox mehriban qarşıladı, uğurlar dilədi və Əbülfəz Elçi bəy o qədər böyük kişi idi ki, Əbülfəz Elçi bəy heç vaxt belə deyək, qızının Elçi bəyin qızı olduğu üçün ailədə biraz özünü üstün tutmasına imkan verən bir adam deyildi. Həm birbaşa qızının özünə tövsiyələrində, həm də dolayısıyla tövsiyələrində demişdi ki, baxmayaraq ki, Çilanay Əbülfəz Elçi bəyin qızıdır, bunun ailəyə qətiyyən aidiyyəti yoxdur. Ailə münasibətləri bizim millətin adət-ənənələrinə uyğun, ata-ərkil formada qurulmalıdır. Biz də onun tövsiyələrinə əməl eləyirik. Qulp proqramının ilk buraxılışında sizin müxalifətə münasibətinizlə bağlı bir sujet efirə getmişdi. Bir adam gəlir toya, 5 manat çıxardır, qoyur. Deyir, qardaş, sən nə istəyirsən, çal, mən heyvacülü oynayacaq. Bu, bəzi partiyaların dediyi odur. Mən heyvacülü oynayacaq, biz də neysəyik? Həmin o hakimiyyətdə olan vaxtda da Ehtibar bəy üçün elə bir şey demişim. Ehtibar bəy də bəzən bir şey beyninə düşdü, deyir ki, sən nə çalışsan çal, mən heyvacülü oynayacaq. Yəni, olur, mənim bir şəxslərə də aid eləyirəm, olur. Və yaxud mənim bir mübahisəyə aid eləyirəm ki, o mübahisənin anında deyirəm ki, bu olmadı da. Elə sən nə deyirsən, heyvacılı oynayacaqsın da. Həmin vaxtdan xeyli ötüb və bu müddət ərzində siyasət məkanında iqtidar müxalifət yerləşməsi baş verib. Və sizin müxalifətə münasibətiniz necə? Dəyişib, dəyişməyib? İndi necə müxalifət heyvacılı oynayır ya oynamır? Elə məsələdə ola bilər ki, bəli, bir prinsip var. Tutur, deyir ki, mən bunu edəcəyim. Yəni, bu prinsipallıq. Amma elə şey var ki, orada daha prinsip yox, barışıq nöqtəsi axtarır. Barışıq nöqtəsi axtarır. Baxır, hansı məsələyə görə. Elə məsələ var ki, əlbəttə o, iki ayağını bir başmağa geyib, deyir ki, bu olacaqdır. Etiraf etmək lazımdır ki, elə bizim vaxtımızda da, indi də, ondan da qabaq, hələ ki Azərbaycanda iqtidar-müxalifət münasibətləri müasir formaya gəlib çatmayıb. Söhbətimizin axırıdır. Elə sonuncu bir sualı da verim sizə, yəni biraz xoş əhval-ı ruhi ilə ayrılaq. Əbülfəz bəy, o heyvacül məsələsindən danışdıq. Siz özünüz bu el şənliklərində, toylarda, yığıncaqlarda, siz özünüz hansı mahnıya oynayırsınız, hansı havaya oynayırsınız? Oynadığım bəy havasıdır. Bəzən onu Süleymanı deyirlər, amma əslində o Süleymanı deyil. O zaman Üzeyir bəy bunu bəy havası kimi yazıb. Bəy havasıdır o. İlçi bəy siyasətə bəy havası gətirdi. Hər halda buna çox çalışdı. Dəyərli şairimiz Bəxtiyar Vahabzadənin bir şeirində deyilir. Döy məni, söy məni, öldür məni, sümüyümə düşməyən, sən çaldığın haviya mən oynaya bilmərəm. Hərənin öz heyvacülüsünə, öz havasına oynadığı bu cəmiyyətdə hamını bir haviya, bəy havasına oynatmaq mümkündürmü? Cəmiyyət xalq icazə versə, mən bəy havası oynayanam, Süleyman bəy havasını oynamaq üçün. Əgər mümkün olsa, biraz asılasın.
Thank you.